Salam dəyərli izləyicilər, hörmətli müəllimlər. Bu videomuzda SketchUp proqramı haqqında sizə məlumat verməyə çalışacağım. Əvvəlcədən qeyd edim ki, video müəllimlərin işə qəbuluna hazırlaşanlara və sertifikasiya imtahanlarına hazırlaşanlara aiddir. SketchUp proqramının üzərinə kliklədikdə ekranda gördüyünüz bu pəncərə açılır. Pəncərədən hər hansı şablon seçə bilərik. Bunun üçün aşağı tərəfdəki template bölməsindən istifadə edə bilərsiniz. Çox müxtəlif şablon versiyaları var. Bu şablonların bir-birindən əsas fərqi ölçü vahidlərinin müxtəlifliyi ilə bağlıdır. Gördüyünüz kimi inç və ya santimetr, metr, millimetr tipində ölçülər burada istifadə olunub. Mən metr və ya millimetr seçə bilərəm. Millimetr seçirəm, arxitektura dizaynı və start düyməsini vuraraq SketchUp proqramını açıram. Proqramın ilkin açılışı bu şəkildədir. Gördüyünüz kimi yuxarıda ən çox istifadə etdiyimiz düymələr yerləşdirilib. İş sahəsinin mərkəzində isə insan modeli, həmçinin X, Y, Z koordinat sistemi mövcuddur. Bu koordinat sistemi figurlara üçüncü ölçünü verəndə bizə çox kömək edəcək. Həmçinin figurların düzgün şəkildə çəkilməsi üçün də çox zəruridir. Əvvəlcə, alətlər panelini genişləndirək. Burada gördüyünüz düymələr məhdud saydadır və bir çox düymələr bir-birinin içində yerləşir. Daha geniş bir alətlər panelindən istifadə etmək üçün burada gördüyünüz panelin yanında boşluqda mausun sağ düyməsini vururam və Large Tool Set düyməsini aktivləşdirirəm. Gördüyünüz kimi artıq burada işarə meydana gəldi və mən artıq düymələri daha asan formada buradan görə bilərəm. İlk düyməmiz Select düyməsidir və bu obyektləri seçmək üçün istifadə oluna bilər. Mən düymələri ardıcıl şəkildə əsas düymələri izah edəcəm, amma əvvəlcə biraz qaydanı pozaq. Gördüyünüz kimi burada bir düymə var. Move, hərəkət etdirmək. Obyektləri hərəkət etdirmək üçündür. Seçilmiş obyekti bu düymə vasitəsilə hər hansı istiqamətdə hərəkət etdirə bilərik. Hərəkət zamanı gördüyünüz kimi koordinat oxları üzrə hərəkət etdiyini bildirmək üçün xətlərdən istifadə olunur. Əgər xətt yaşıl rəngdədirsə, bu o deməkdir ki, yaşıl rəngdə koordinat oxu üzrə biz obyekti hərəkət etdiririk. Əgər düz xətt qırmızı rəngdədirsə, bu zaman qırmızı rəngdəki koordinat oxu üzrə və eyni cür yuxarıya doğru hərəkət etdiririksə, bu zaman diqqət etməliyik ki, qırıq-qırıq xətt göy rəngdə olsun. Ancaq fərqli bir istiqamətdə hərəkət etdirsək, bu zaman qırıq xəttin qara rəngdə olduğunu görərik. Mən indi yaşıl rəngi əldə edirəm və müəyyən qədər bu insan modelini koordinat başlanğıcından uzaqlaşdırıram. Yenə qaydaları pozacağım. Gördüyünüz kimi burada Shapes düyməsi var. Bu düyməni vurduqda onun alt əmrləri görünür. Düz bucaqlı çəkmək, düz bucaqlıdan başqa burada dairə çəkmək, düz bucaqlının üzərində əməliyyatlar aparmaq və çox bucaqlı çəkmək kimi düymələrimiz yerləşir. Bu düymələr burada bir yerə yığıldığı halda sol tərəfdə ayrı-ayrı formada göstərilib. Əvvəlcə buradan Rectangle düz bucaqlı alətini seçirəm. Düz bucaqlının bir tərəfinin koordinat başlanğıcında olmasını istəyirəm. Bu o qədər də vacib deyil. Mən düz bucaqlını çəkəndə siz ekranın sağ aşağı küncünə baxası olsanız, burada düz bucaqlının ölçülərini görəcəksiniz. Beləliklə, koordinat başlanğıcından düz bucaqlını hərəkət etdirirəm. Əgər hərəkət zamanı qırıq-qırıq xətlə düz bucaqlıya diaqonal çəkilsə, baxın, bu o deməkdir ki, mənim çəkdiyim figur kvadratdır. Bu formada da SketchUp proqramı bizə kömək edir. Deməli, düz bucaqlının ölçülərini dəyişdirirəm və mausun sol düyməsindən əlimi çəkirəm. Bu vəziyyətdə yaranmış figur düz bucaqlı təsadüfi ölçülərə malikdir. Mən bu ölçüləri klaviaturadan dəyişdirə bilərəm. Heç bir yerə klikləməyə ehtiyac olmadan birbaşa 4000 nöqtə vergül 6000 yazıram. Yazdığım bu ölçülər birbaşa ekranın sağ aşağı küncündə göstərilir və Enter düyməsini vuranda həmin ölçüyə uyğun şəkildə düz bucaqlı formalaşır. İndi gələk 3 ölçülü proqramların əsas xüsusiyyətinə. Biz bu müstəvi figuruna 3-cü ölçünü verməliyik. Bundan ötürü push-pull alətindən istifadə olunur. Bu aləti götürürük və düz bucaqlının səthindən tutaraq onu yuxarıya doğru hərəkət etdiririk. Tutaq ki, bu bir ev modeli olacaq və mən onun hündürlüyünün 3 metr olmasını istəyirəm.
Bunu sağ tərəfdən ölçünü izləməklə edə bilər, amma o qədər də asan deyil. Və ya birbaşa klaviaturadan 3000 bu millimetrin olduğuna görə 3000 yazıb enter düyməsini vura bilərəm. Digər bir düyməmiz isə orbit düyməsidir. Klaviaturadan çox sadə formada O hərfini vurmaqla orbit düyməsindən istifadə edə bilərik. Orbit düyməsi vasitəsilə müxtəlif formalarda obyektlərə baxmaq mümkündür. Gördüyünüz kimi. Bundan əlavə, mausun dirzəyini hərəkət etdirməklə miqyası artırmaq və azaltmaq da mövcuddur. Düzdür, miqyas üçün burada nəzərə tutulmuş düymə var, zoom düyməsi. Amma bu düymə olmadıqda belə, siz miqyası çox asan bir formada dəyişdirə bilərsiniz. Artıq bizim 3 ölçülü bir fiqurumuz mövcuddur. Gördüyünüz kimi. Və keçək digər düymələrə. Deməli, pozan, aydın məsələdir, pozmaq üçündür. Növbəti düyməmiz lines, xətlər çəkmək üçündür. Burada da gördüyünüz kimi ayrı-ayrı verilib, bunun içində 2 dənə düymə var. Düz xətt çəkmək və freehand. Freehand yəni necə istəyirsən o formada çək mənasına gəlir. Bu çəkdiyim xətti həm delete düyməsi vasitəsilə, həm də digər proqramlardan bizə tanış olan Ctrl-Z klaviatura əmri vasitəsilə ləğv edə bilərəm. Yarım dairə çəkmək üçün burada yenə düyməmiz var. Müxtəlif formalarda yarım dairələr çəkə bilərik. Shapes-in içində müxtəlif fiqurlar var. Push-pull aləti ilə tanış olduq. Növbəti düyməmiz offset düyməsidir. Bundan daha sonra istifadə edəcəm. Move obyektin yerini dəyişmək. Biraz əvvəl istifadə etmişdik. Rotate döndərmək, fiqurları döndərmək üçün istifadə olunur. Scale düyməsi, bunu daha sonra göstərərəm. Və iki düz xətt və ya iki hər hansı obyekt arasında məsafəni ölçmək üçün menzurkamız var. Mətin daxil etmək üçün və rəngləmək üçün düymələrimiz var. Burada pen düyməsi var. Bu düymə vasitəsilə obyekti fırlatmadan, döndərmədən ekranda sağa-sola hərəkət etdirə bilərsiniz. Miqyas ilə bağlı düymələrimiz. Burada gördüyünüz miqyas düyməsi birbaşa obyekti ekrana yerləşəcək ölçüyə gətirir. Yəni, tutaq ki, bu balacadırsa, böyüdür. Əgər obyekt çox böyüdürsə, bu zaman kiçildir, onu ekrana tam yerləşdirir. Zoom düyməmiz vasitəsilə də yenə miqyası artırıb azaltmaq üçün istifadə edə bilərik. Təbii ki, bayaq dediyim kimi, mausun dirzəyini tərpətmək daha əlverişlidir və baxın, mausun təkərini fırlatmaqla bu şəkildə obyekti yaxınlaşdırıb uzaqlaşdıra bilərəm. Sağ tərəfdə olan düymələrimiz isə hazır maketləri proqrama əlavə etmək üçündür. Bundan ötürü internetə qoşulu olmalısınız və web səhifə açılacaq, SketchUp-ın web səhifəsi. Oradan başqa insanların hazırladığı müəyyən maketləri bura daxil edə bilərsiniz və üzərində işləyə bilərsiniz. İndi yaratdığımız bu obyektlə bağlı müəyyən əməliyyatlar aparaq və bununla bərabər həm də burada gördüyünüz bəzi düymələrin funksiyasını öyrənək. Gördüyünüz kimi sağ tərəfdə kömək üçün müəyyən bir panel var. Bu paneldə ev dizayn edib, biz də buradan sadə bir ev dizaynı yaratmağa çalışaq. Əvvəlcə orbit alətini aktivləşdirirəm və obyekti müəyyən qədər fırladıram. Daha sonra gəlib buradan qələmi, line alətini götürürəm. Miqyası da biraz artıraq, mausun təkəri vasitəsilə. İndi bu iki tərəfin mərkəzlərini birləşdirməliyəm. Baxın, qələmi xəttin mərkəzinə gətirəndə onun rəngi dəyişir və mən onun tam mərkəzdə olduğunu aydınlaşdıra bilərəm. Bu zaman mausun sol düyməsini sıxmaqla mərkəz boyu hərəkət etdirirəm və digər xəttin mərkəzinə çatanda əlimi çəkirəm. Beləliklə, iki tərəfin mərkəzlərini birləşdirmiş oldum. O hərfini basmaqla orbit düyməsini aktivləşdirirəm və gördüyünüz move düyməsi vasitəsilə artıq evə hündürlük vermək istəyirəm. Düyməni aktivləşdirirəm, xəttin üstünə, təzə çəkdiyim xəttin üzərinə gəlirəm və bunu yuxarıya doğru çəkirəm. Burada bir balaca problem ortaya çıxdı. Problem nə ilə bağlıdır? Evin yuxarısını mən düzgün şəkildə gətirə bilmədim. Niyə gətirə bilmədim? Bayaq dediyim kimi, koordinat oxları üzrə hərəkətə burada diqqət etmək lazımdır. Move düyməsini seçirəm və gəlib xətti tuturam, yuxarıya doğru çəkirəm. Gördüyünüz kimi, baxın, qırıq-qırıq xətt göy rəngdə mənə düzgün hərəkət etdiyimi göstərir. Evin damının hündürlüyü 1.5 metr yəqin ki olsa, yaxşı olar. Burada mausun sol düyməsini buraxıram
və 1500 mm yazıb enteri vururam. Beləliklə, artıq evin damını hazırlamış oldum. Orbit alətini götürürəm, miqyası biraz dəyişdirirəm və buradan artıq evimizə baxa bilərik. İndi keçdik digər məsələyə. Obyekti tamamilə aşağıya doğru fırlatdım. Biraz miqyası da artıraq. Bu düymə vasitəsilə səthlərin daha kiçik və ya böyük ölçülərini, versiyalarını hazırlamaq olar. Offset düyməsini götürürəm və aşağı səthin özündən böyük versiyasını hazırlayıram. Mən evin damına biraz çıxıntı vermək istəyirəm. Bu çıxıntı yəqin ki 50 cm olsa yaxşı olar. Yenə sol düyməni buraxıram və klaviaturadan 500 mm daxil edib enter düyməsini sıxıram. Orbit düyməsini götürüb hərəkət etdirək. Gördüyünüz kimi artıq belə bir çıxıntı əmələ gəlib. İndi bu çıxıntını yuxarıya doğru çəkməliyəm. Bundan ötürü push-pull alətini götürürəm və çıxıntını yuxarıya doğru hərəkət etdirirəm. Evin hündürlüyü 3 metr idi. Klaviaturadan 3000 daxil edib enter düyməsini sıxıram. Orbit alətinə keçirəm. İndi burada bir balaca problemimiz var. Yenidən push-pull alətinə keçirəm və yuxarıya doğru qaldırıram. İndi bunun qalınlığını təyin etməliyəm. Bunu təxmin də təyin etmək olar. Əslində, yəqin ki, belə normaldır. Bu şəkildə saxlayıram. Belə. Artıq dama biraz çıxıntı da vermiş olduq. İndi mən evin dizaynını müəyyən qədər təkmilləşdirməyə çalışacağım. Siz də biraz istirahat edin.